Oğur qeytan bala. Ay, gör nə. Ha, başla da nəram qap. Fikir versən buna bax sən Allahım. Bu nə yığıb? Sən qardaşsan. Qaralarına yığ, başla da qaralarına yığ. Oğur qeytan. Şərəfsizlər. Bizim də indi bu bizim. Halal malımız. Halal malımız. Sən bir də əkmişdin indi bəhrəsini gördün. Bir də gecə oldu. Bunların maşın qaradı. Bu da bizim uşaqlar. Vay vay yaxşı komanda vermiyorum bura. O maşını atara bilərəm. O da orada maşın. Nə var? Yetər. Xalı, salama burada nə arzu deyirsən? Allah köməkçi olsun. Su istidi. Hagi. Hardasan indi? Ha? Hardasan deyə bilərsən? Kaçaya salmış öldürlər. Nətərdir? Qardaş təşmə, anam elə bir başçı dayanır. Möhtərəm prezident deyirdi onların texnikasını biz sürürük, onların tankını biz sürürük. Onların bağını da biz yiyirik. Baxın Azərbaycan xalqı. Ən gözəl, dünyada ən gözəl bölgələrdən biri olan Lasın rayonundayıq. Ən gözəl ballardan bizə nəsib olsun. Yeri özümüz üçün də yaşayırdı. Buradan buradan... Eşk olsun Azərbaycan ordusu. Oh, yer Cəllabatlı nazir. Adır arzularım her zaman Qarabağ Danışan bir dodağım Qarçaman Qarabağ yurdum Anadır arzularım her zaman Qarabağ Danışan bir dodağım Qarçaman Qarabağ Temellerde gezip vakifin şu gözeli Resmini buradan alıp nataban gezeli Resmini buradan alıp nataban gezeli Anadır arzularım her zaman vatanlar gördüğümüz gibi havalar karlı ve soyuldu Ve biz yine de öz hizmetimizi apardık Yıkır. Salam aleyküm. Kırgın kalitli kes narahat mıya baki şahin yavu bunu. Kim ayakı? Kabele'ye çok salamlarımızı tattırdım. Kızıya salamlar. Her şey vətən için. Qarabağ Azərbaycandır. Bu videonun çəkili Mehdi Gülə, Meyxana deyənlərə bizim qardaşımızdır. Kimdir? Bütün taksilardan. Salamlar olsun. Salamlar. Salam. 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 Seni Hadrut'ta gözlüyürük. İnşallah istəyirik ki gələsən burada ilk meyxananı sən dəyəsən. Sabırsızlıqla yolunu gözlüyürük. Neymiş? Babu da sağ Hadrut'tan salamlar. Hanım. Babu gözəl Hadrut'tan. Tut belə, tut belə. Burada Mehdi buradan masallıya Əhmədliyə salam göndərim. İnşallah sənə gəl sözlə bizə salam çıxar. Gəli, gəl bunlara, bunlara. Gözlüyürük səni burada. Yandırdıq. Hadrut'ta ilk meyxananı səndənə. Gözlüyürük səni. Azərbaycan xalqını, buradan salamım var, Ağdamda Özbəkistan kəndinə və Ağdamda Sıraba kənd sakininə də hər kəs salamım. Gəldik, Şuşaya da çıxdıq. Buradan Beyləqan şoğlan nə demək istəyirsiniz? Beyləqana çoxlu salamlar. Buradan Mehmana, Elməddinə, Mikailə, Əliyə çoxlu salamlar. Şuşadan hamıya doğru birbaşa salam. Salam. Yaşasın bir yere kalacağım. Allah var eləsin oğlum. Amin. Aha, nə baxsan ha, Cavid. Cəmaat bu şəhərdə hərə bir maşın sür, sən də gəlib ermənilərin bu maşınla qalmışsan ha? Nə var hocam, uşaqlıqdan arzulur ki, bir dənə maşınım olsun, gəldim qismətmə bu üçün. İnşallah olar, dədə, inşallah. Kəsib çıxırdı Allahın imkan yoxdur, ala bilmirəm. İnşallah, dədə, bir dənə eşdir, bir dənə. Azarımı mənə öldürür. Bir dənə eşdir. Təkildi, o, psiyo, felicüz, psiyo, brat, psiyo.
Səsinə qurban dayım. Sağ olun, sağ olun. Bu mənim arzum idi. Çox sağ olun. Salam mələk. Bu başçıdan Bakıya, Asobun hörsünə salam mələk. Qardaşlar, yaxşı qar yağır. Dəhşət bir qar yağır. Burada mən yaxın qardaşıma salamlar. Rasiya, Fərdə. Öpürəm onu qadasın. Şey, bomba kimi qar yağır. Eşq olsun Şamal uşaqlar. Mən deyirəm, gördünüz uşaqları Qəbələdən də hamısı. Salam deyirik Qəbələ uşaqlarına. Və bizə dəstək olan qardaşımız var Qəbələdən. Buyurun olan qardaşımız. Sinar qardaşımız, sağ olsun. O da bizə hər bir doldurduğumuz müddətdə bizə çox əlindən gələn köməkliyi əsirgəməmişdir. Sağ olsun Kamal oğlu şirkətin rəhbəri Sinar qardaşımız. Allah canını sağ olsun. Allah canını sağ olsun. Bütün əsgərlərə yardımcı. Allah canını sağ olsun. Onun göndərdiyi produktlar hamısı qəlbimizə çatdırıb istifadə eləmişik. Allah canını sağ olasın. Biz burada döyüşmüşük. O da bizə oradan maddi dəstək oldu. Allah canını sağ olasın. Cinan qardaşlar. Allah şəhidlərimizə, bütün qardaşlarımıza. Amin Allah. Yardım göstərən qardaşlarımıza Allah canını sağ olasın. Amin. Yaşasın Azərbaycan ordusu. Eşq olsun Azərbaycan ordusu. Yaşasın Azərbaycan ordusu. Qarabağ. Qarabağlar oradayıq. Buradan ilk öncə hər kəsə salam. Qəbələyə salamlar. Masazır Qantəbər Öşünə addəmə salamlar. Arkadaşlar, ben Ağdaş Bilek kendine salamlar olsun. Sakatavalı Mehmet'i kendine salamlar. Sakatavalı Mehmet'i kendine salamlar olsun. Ağmeş'e salamlar. Merde ve Şirvanlı kendine salamlar. Öpürüz sizi. Karabal, vatandaşlar! Sağ ol atam, sağ ol. Mən onsuz ağlaram, şimşək tək donub qalaram, inan sənsiz mən qalmaram. Cənnətim sənin məzarın, yağış yağın, narın narın, dəyişib mi duyğuların.